Alzheimer nevrodegenerativ xəstəlikdir və hər il 30 milyon insan bu xəstəliyə tutulur. Xəstəlik insanın yaddaşını getdikcə pozur, onların bədən hərəkətlərini sıradan çıxardır və sonda öldürür. Aparılan geniş araşdırmalar nəticəsində xəstənin beyinində xəstəliyin yavaş-yavaş nevroşəbəkəni pozduğu müşahidə edilib. Bu proses o qədər mürəkkəbdir ki, buna hansı kimyəvi maddələrin səbəb olduğu bilinmir. Nəzəriyyələrin birinə əsasən, tau adlanan zülal qararsız hala düşür və neyronların normal funksiyasını pozur. Slovakiyalı alimlər bildirir ki, onların inkişaf etdirdiyi vaksin immunitet sistemini tədrikleyərək antikor meydanə gətirir və bu tau zülalının pozulmasının qarşısını alır. Bizim heyvanlar üzərində apardığımız təcrübədə transgen heyvanlarda 95% zərər görmüş tau zülalının qısa müddətdə yox olduğunu şahid olduq. Bu ruhlandırıcı nəticə idi. Eli Lilly -el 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 Farmakologiya şirkətinin alimləri fərqli metoddan istifadə ediblər. Onların əsaslandığı nəzəriyyəyə görə, Alzheimer xəstəliyi amiloid beta adlanan kimyəvi maddənin anormal miqdarda yaranmasından baş verir. Onların inkişaf etdirdikləri yeni dərman orta səviyyədə simptomu olan xəstədə yaxşı effekt göstərib. But there were no adverse side effects. Bu dərmanın heç bir yan təsiri olmayıb. Bu dərmanın tədricən təsir göstərməsi çox mühümdür. Odur ki, bu müvəqqəti deyil, yani temporary. Hətta bu dərmanın klinik sınaqların nəticələri Vaşinqtonda keçirilən simpoziumda nümayiş etdirilib. Bu arada Stanford Universitetinin alimləri meyvə milçəklərinin beyni üzərində tədqiqat aparır. Onlar bununla alzaim əkimi -hə nevrodegenerativ xəstəlikləri anlamağa çalışırlar. İnsan xəstəlikləri ilə əlaqəli çox genlər var. Milçək insan xəstəlik modelləri də mövcuddur. Bu o deməkdir ki, siz çoxlu simptomları aşkar edə bilərsiz. Bu mənzər <laughs> kameranın köməyi ilə xüsusi robot cihazı milçəkləri tutur və onlara zərər vermədən beyinlərini tədqiqat üçün hazır hala gətirir. Onların beyinlərində həmçinin tau zulu alı mövcuddur. Azamir xəstələrində olduğu kimi, proses eyni baş verir. Alimlər deyir ki, dağıdıcı xəstəliyin qarşısını almaq üçün meyvə milçəkləri laboratoriyadakı tədqiqat üçün əlverişlidir. Vaşinqtondan Anna Fəlzov Amerikanın səsi.